Xankəndi şəhərində avtomobil təmiri sexində yanğın baş verib. Hadisə şəhərin Əbilula Gəncəvi küçəsində qeydə alınıb. Belə ki, sözü gedən ünvanda yerləşən dayanacaqda yanğın olub. Hadisə zamanı dayanacağın yaxınlığındakı Vaz markalı avtomobillər tamamilə yanıb. Hadisə yerinə Gəncə Dövlət Yanğından Mühafizə İdarəsinin yanğın söndürənləri cəlb edilib. Edilmiş müdaxilə nəticəsində dayanacaqda olan digər avtomobillər təhlükəsiz əraziyə çıxarılıb. Yangın baş verməyini onu bilmirəm. Mən evdə idim, maşınlarım var burada. Özüm maşın işinə baxıram. Öz maşını da kraskaya qoymuşdum burada. Kraskalanıb, bir də parilovka olmasın. İçəri salınıb ki, parilovka olunsun. O da elə yangın baş verdi. Bir maşın 31-də orada saxlamışdım. Maksimanda burada 31-10'du. Bir dənə də maksima, Nissan maksima. Onları çıxartdıq, 31-10 dalfaraları əridi. Bu da tam yararsız vəziyyətə düşdü. Belə işte, da civarda 4000-4500 manat civarında bu maşın qiyməti idi. O bir maşında 150-200 manat onun xarcı var. Bir də maksimanı tez çıxartdıq, onu aloy dedi, pajarın hesab olsun. Pajarın elə bir su üstündə saxladı ki, maşın alışmasın da. Öyüş nə, beləcə, başımıza belə iş gəldi. Yəni bu ərazini bilmirsiniz, sığortası var, yoxsa indi sizə deyəcəm? Yox, yox, elə o məlumatlar məndə yoxdur. Mən sadəcə olaraq maşını gətmişdim ki, kraskalanıb sən deyirəm, çıxmışdı çölə. Orada parilovka ilə şey olmasın deyə, hava nəmişliyi olmasın deyə, maşını salıb içəri. İçəri də salanda bir də eşitdik ki, belə bura yanır, gəldik, gördük, bu da maşınımız nə qüvvətdir, göz qabağında. Sığortasında 2 gün də eləmişəm. 3 gündə də olar belə, sığortasını eləmişəm. Yəni maşında naxaydı maşın idi, hər şey öz qaydasında, təzə yığılmışdı. Jestiyonlardan təzə çıxmışdı, kraskalanmışdı, içi başı, zborkası, hər şey olmuşdu, bir dənə parilovkalıq idi. O da girdi, o da belə gəldi, bu vəziyyətə düşdü. Hazırda yanğının səbəbləri araşdırılır. İlkin məlumatlara görə sexin 500 kvadrat metr sahəsi yanıb. Faktla bağlı araşdırma aparılır.